Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Erməni mənbələri tərəfindən Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan əraziləri boyunca güya vəziyyətin gərginləşdiyi barədə verilən xəbərlər həqiqətə əks etdirmir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Məntəqədə mövqelərin və dislokasiya yerlərinin dəqiqləşdirilməsi aparılır. Hər hansı toqquşma və ya insident baş verməyib. Erməni mənbələri tərəfindən süni şəkildə vəziyyət şişirdilir. Məqsəd qəsdən isterikaya səbəb ola biləcək abu-hava yaratmaq, ictimaiyyəti çaşdırmaq və yanlış istiqamətə yönəltmək meydan ibarətdir. Narahatlıq və təşviş üçün heç bir əsası yoxdur. Azərbaycan ordusunun bölmələri əməliyyat şəraitinə tam nəzarət edir. Bugün Rusiyanın mövcudluğu təhlükə altındadır. Bunu Rusiyanın Ukrayna ilə danışıqlardakı nümayəndəsi Vladimir Medinski deyib. Kollektiv Qərb Rusiyanı siyasi sistemin məhvinə və ölkənin parçalanmasına doğru sürükləyir, deyə Medinski əlavə edib. Biz ancaq xalqımızı xilas etmək istəyirik. Bunu Ukrayna prezidenti Vladimir Zelenski NATO-ya üzv olan ölkələrin dövlət və hökumət başçılarına bugün Belçikanın paytaxtı Brüsseldə keçirilən fövqəladə iclasında video konferans vasitəsilə çıxış edərkən deyib. O bildirib ki, Rusiya Ukraynada dayanmaq niyyətində deyil. Əminəm ki, siz artıq bunu başa düşürsüz. Kreml daha da irəli getmək niyyətindədir. Tank, təyyarə və hava hücumundan müdafiə sistemlərinin bizim üçün əlçatan olması həm bizim, həm də sizin təhlükəsizliyiniz üçün önəmlidir, deyə o əlavə edib. Dövlət başçısı həmçinin Ukraynanın NATO-ya üzvlüyündən danışıb. Daha bizə deməyin ki, sizin ordunuz NATO standartlarına uyğun deyil. Biz standartlarımızın nəyə qadir olduğunu artıq göstərmişik, deyə prezident vurğulayıb. Polşanın NATO sülh məramlılarını Ukraynaya göndərmək təklifi 3-cü dünya müharibəsinə səbəb olacaq. Bunu Belarus prezidenti Aleksandr Lukaşenko deyib. Görürsən, bu çılğın palyaklar okeanın o tayından kimisə dəvət edib beynini doldurmağa başlayıblar. 100 min nəfərlik sülh qüvvələr yaradıb, onları Ukraynaya göndərməyi təklif edirlər. Anladığınız kimi, bu 3-cü dünya müharibəsi deməkdir. Nə düşünürsünüz? Biz qorxub kənara qısılacaq, deyə Lukaşenko bildirib. O, vəziyyətin çox ciddi və gərgin olduğunu vurğulayıb. NATO müdafiə planlarını aktivləşdirmək barədə qərar qəbul edib. Bu barədə Alyansın Twitter səhifəsində bildirilib. NATO-nun baş katibi Jens Stoltenberg Alyansa üzv olan ölkələrin dövlət və hökumət başçılarının bugün Belçikanın paytaxtı Brüsseldə keçirilən fövqəladə iclasında deyib ki, yeni qərar NATO-nu qorumaq məqsədi ilə verilib. NATO müttəfiqlərinin suverenliyinə və ərazi bütövlüyünə qarşı təhdidlərə dözüm nümayiş etdirməyəcək. Biz Alyansı qorumaq üçün müdafiə planlarımızı aktivləşdirmişik, hazırlıqlarımızı gücləndirmişik və Atlantik okeanın hər iki tərəfinə qoşun yerləşdirmişik, deyə Hərbi İttifaqın lideri vurğulayıb. Bugün Brüsseldə NATO müttəfiqlərimiz, G7 üzvləri və Avropa Şurası ilə Rusiyanın Ukraynaya hücumunu müzakirə edirəm. Bu barədə Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Twitter hesabında yazıb. Biz demokratiyanın müdafiəsində və Ukrayna xalqının yanındayıq, deyə Biden əlavə edib. Rusiya qoşunları Ukraynada demək olar minlərlə itki verib. Bu barədə Britaniya kəşfiyyatı məlumat yayıb. Bu itkiləri kompensasiya etmək üçün Moskva çox güman ehtiyatda olan hərbçiləri və çağırışçıları da müharibəyə cəlb edəcək deyə qurumdan bildirilib. Qeyd edək ki, Ukrayna və Rusiya arasında müharibə 28 gündür davam edir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə martın 25-də Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Belə ki, Bakıda və Abşeron yarımadasında sabah havanın arabir yağıntılı olacağı, səhər tədricən kəsiləcəyi, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 4-6, gündüz 7-9 dərəcə, Bakıda gecə 4-6, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer
atmosfer təzyiqi 759 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında martın 25-də hava şəraitinin bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gündüz yağıntıda fasilə olacaq. Ayrı-ayrı yerlərdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 10-15 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 15 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.